Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gördük. Prova Gəncə şəhəridir. Gəncə şəhərində köhnə Yevlax avtovağzalında 4 mərtəbəli binanın 1-ci mərtəbəsindən konkret 2 otaq minus böyük bir artırması olan bax belə bir mənzil satılır. Hal-hazırda qapıdan giriş hissəsini görürsünüz. Qapısı dəmirdir. Qladovkasını görmək mümkündür. Qiyməti 54 min manatdır. Qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Hal-hazırda yenə təkrar edirəm. Konkret 2 otaqlardan birini görürsünüz. Bax otaq böyükdür. Polu yəni taxtadır. Başqa material deyil. İndi isə 2-ci otağa keçirəm. Təmirlidir. Bildiyiniz kimi bu mənzillərdə sənəd çıxarışı olur. Yəni asan xidmətdə alqı-sat yeyilən sənəddir. Çox yaxınlıqda 28 nümrəli orta məktəb, eyni zamanda uşaq bağçası var. Bundan başqa Sultan və Sultan marketi, eyni zamanda Gəncə marketləri yaxın ərazidə yerləşir. Şanslı mərkəzdə yaxınlıqda yerləşir. Yəni bunu bu cür deyirəm ki, yəni köhnə Yevlax avtovağzalında yəni böyük ticarət mərkəzləri var, obyektləri var. Toyiz burası isə həmin dediyim bax bu artırmadır. Yəni yenə təkrar edirəm. Burada hamı da bu cürdür. Artırmasıdır, 4-ün 5-ədir, böyükdür, təmirlidir. Qiymətin 54 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bundan başqa, deməli, çox yaxınlıqdan hər iki marşrutları, iki nümrəli marşrutlar 5, 14, 11, 20, 23, 25 nümrəli marşrutlar işləyir. Bura isə mətbəqidir, mətbəq də eyni zamanda artırmada artırmaya düşür. Yəni yenə təkrar edirəm. Bax burada deməli bu 1-ci mərtəbədir. Bütün mərtəbələrin hamısı bu cürdür. Bu cürdə satılır. Bax yenidən deməli mətbəğini göstərirəm. Mətbəx mebeli evdə qalacaq. 1,5 tonluq su bakı var, badvalı var. Bax badvalının qarşıda görmək mümkündür. Bura yenə mini bir otaqdır. Qiymətin 54 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə hamamıdır. İstilik sistemi 2 minutqadır. Bax, evin özü, mənzilin özü ümumiyyətlə təmirlidir. Qiymətin 54 min manatdır. Qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Sizlərə uğurlar.